Dəyərli Avto Amerika saytının izləyiciləri, hər birinizi salamlayıram. Bugün sizlərə yeni bir gəlmiş avtomobilimizi təqdim edirəm. Buyurub baxın. Avtomobil 2015-ci il Hyundai Elantra 2015 VIN 16 olub, 2015 modeldir. İldə tex pasportla 15-dir. Gördüyünüz kimi avtomobil sinifinin full variantıdır, limiteddir. Limited Amerikadan gəlib Dodge mühərriki ilə təmsil olunub 2015-ci il 2 1.8 benzin avtomatik. Avtomobilimiz Dodge mühərriki ilə təmsil olunubdur. Buyurub siz bunun vizual görüntüsünü görürsüz. Avtomobilimiz tam saz vəziyyətdə. Artıq Avto Amerika sayt vasitəsilə bizlə əlaqə saxlasaz, avtomobil Avto Amerika şirkətinin ofisində satışdadır. Hər biriniz gəlib baxış keçirdib, avtomobilə baxıb, rəy verib və yaxud da ala bilərsiniz. O yüzden hər birinizin yolunuzu gözləyirik. Gördüyünüz kimi avtomobilimiz lezva disklərlə təmsil olunub. Klimat kondisionerdir. Dəri salondur. Oturacaqların isidilməsidir. Demək olar ki, panorama lyukdur. Hər bir şeyi var avtomobilin. LED işıqlarlandır, dumanlılardır. Bunların hamısını bir-bir saymayaq. Saysam da əlavə informasiyalar istəsəz, bizə müraciət eləsəz, sizlərə təqdim edə bilərik. Beləliklə dostlar, biraz da bu avtomobildən başqa avtomobillər, onu da xatırladım ki, biz auksionlardan və yaxud da saytlardan sizlər üçün avtomobil alınmasında yaxından köməkdarlıq göstərə bilərik. Bu avtomobilimiz artıq bütün sənədləşmə işləri, kömürlük işləri hamısı görülübdür. Sığortası texniki baxışdan keçib, saz vəziyyətdə müştərisini gözləyir. Kim istəsə buyurub bizə müraciət eləyə bilər. Dediyim kimi avtomobilimiz 1.8 Dodge mühərrikdir, avtomatik transmissiyadır. Bilirsiniz ki, bu illər təmiz avtomatdır, variator deyil. Transmissiyaları. Gördünüz, indi salona baxırsınız. Bu gördüyünüz kimi multiroldan tutmuş dəri salona və yaxud da oturacaqların isidilməsi, klimat kontrol, böyük monitorla avtomobil zavoddan necə bütün funksiyalarıyla aktiv olaraq çıxmışdır. Belə dostlar, digər avtomobillər haqqında da bizə müraciət edə bilərsiniz. Auksionlarda birbaşa canlı iştirak edərək sizlər üçün avtomobil alıb biraz da sərfəli qiymətə ölkəyə çatdırılmasını təşkil edirik. Bu avtomobilimizin VIN kodunu da göstərirəm. Buyurub baxıb özünüz yoxlaya bilərsiniz. 85 min mil yol gedibdir. Arxa bir baqaj əziklə gəlib, bir bufer. Bir baqaj, bir bufer əziklə gəlibdir. Təmir olunub, saz vəziyyətdə satışdadır. Buyurub hər biriniz gəlib yerində baxış keçirdib, yoxlayıb avtomobili almaq imkanınız var. Beləliklə dostlar, xatırladım hardan avtomobil sizlər üçün almaq biz şirkətdə mümkündür. Almaniyadan istənilən avtomobili biz sizlər üçün alınışın auksionlardan və Alman saytlarından təşkil edirik. Eyni zamanda Koreyadan və Amerikadan istənilən avtomobili auksionlardan seçərək sizlər üçün alınmasını təşkil edə bilirik. Ən sərfəli qiymətlərlə, komissiyalar münasib qiymət komissiyaları ilə sizlər üçün alınmasını və sığortalı çatdırılmasını təşkil edə bilərik. O yüzden Avto Amerika saytı vasitəsilə bizimlə əlaqə saxlayın və yaxud da saytda və səhifələrimizdə əlaqə nömrələri var. Ünvanı xatırladım. Patandart Maşın Bazarı, Avtosalon 23. Beləliklə dostlar, yolunuzu gözləyirik. Bizə müraciət edə bilərsiniz. Bu avtomobil haqqında geniş informasiya almaq istəsəz, bir daha onu sizlərə çatdıra bilərik. Avtomobilin texnik olaraq, vizual olaraq gördünüz. Texnik olaraq bütün hər bir şeyi yoxlamadan Hyundai servisdə keçirilibdir. Heç bir xərcə, əlavə xərcə ehtiyacı yoxdur. O yüzden kim gəlib alsa, sadəcə sənədləşdirib sürüşmək, sürüşünü həll edə bilər. Biz də bu avtomobil üçün sizlərin yolunuzu gözləyirik. Tək bu avtomobil üçün yox və digər bu avtomobillərdən də var. Bizdə Hyundai 2015-dən yuxarı getdi, daha 21-22-yə qədər hər illəri var. Hər birinizin yolunuzu gözləyirik dostlar. Avtomobil almaq istəsəz bizlərə müraciət edə bilərsiniz. Biz sizə xidmət göstərməkdən məmnun olarıq. Beləliklə dostlar, daha bir əlavə avtomobil sizlərə bundan sonra təqdim edəcəm. O yüzden videolarımızı izləyin. Yeni avtomobillərimiz gəlibdir. Bundan sonraki modellər 2016-18 model və 2018-20 modellər də var. Bundan sonraki növbəti videolarımızda inşallah ki 18 və 20 modelləri gələcək. O yüzden baxıb izləyib sizlərə də uyğun gələrsə bizimlə əlaqə saxlayın. Avtomobil almaq istəsəz, Elantra və yaxud da Forte, Accent bu illər avtomobillərini almaq istəsəz bizimlə əlaqə saxlayın. Yəni hazır Bakıya çatdırılmış avtomobillər var. Bir də yolda izdə olan avtomobillər də var. Onları da sizlər üçün göstərib təqdim edə bilərik. Hər birinizə bir daha təşəkkür edirəm. Videoya baxdınızsa bəyənib paylaşmağı unutmayın. Hər birinizin yolunuzu gözləyirik. Sağ olun.